Salam, bəylər və xanımlar. İndi bizə bəy və xanım demək olar. Nə üçün? Çünki biz haqqımızı istəyirik. Bizə bəy demək olar ona görə ki, artıq bizi kölələşdirə bilmədilər. Rusiya imperiyası artıq öz iç yüzünü göstərdi. Və onun burada yerləşən altıları sürüdülər öz sərlərindən. Dünyada çoxlu imperiyalar olub, hamısı məhv olub. Bu da növbəti imperiyadır, bunun da məhvinə az qalır. Bugün millət belə imperiyaları çox görür. Heç biri də bizi boyunduruq altında saxlaya bilmir. Bəli, mən fəhləyəm. Bu tribunadan həmişə Panamalılar, vəzifəlilər danışıblar. Bugün mənimdir bu tribuna. Mən danışacağım. Azərbaycanlı balası fəhlə. Mən nə qədər ey Azərbaycandır şehrin adı, xahiş edirəm diqqətli olun, təmkinli qulaq asın. Görün bir fəhlənin əlləri dolmuş Azərbaycanın yetim balası. Görün sizə nə deyir? Görün hara çağırır sizi? Ömür verilip torpağa karışmak üçün. Torpaq da vətəndir, anadır. Anaya bizim bir can borcumuz var çünki ortalığı o bize verir. Anamız onun koynunda uyuyor. Atamızın sümüğüydü, babamızın iyiliğiydi. Vətən torpağı. Ey Azərbaycan, ne kadar ağrıya bükülüp yatın, ne kadar doğruya yağını atın, ne kadar oğlu yolun əlaltı, ne kadar asıl olun oradan. Mən də bu dünyada kişiye bakır, ne kadar qəfəsdən eşiğe bakın, ne kadar tilkaba qoşulu bakın, bir ömür yaşayayım, niye bağıracağım? Hey gidi dünya, kar olma daha, ey külək səsimi yay qalma daha, İstəyim olsa da canımdan daha, gərək torpağımın harfını alam, qəsidkar dostları, atınlar salam. Səni səsləyirəm, Bakı, Naxçıvan, səni səsləyirəm, Urmiya, Gilan, səni səsləyirəm, Şəki, Lənkəran, Təbrizim, Kərküküm, Anadolum, Gəncəm, bir oyan, səni səsləyirəm, ey Azərbaycan! Ey mənim qeyrətim, ey mənim qanım, ey mənim şöhrətim, ey şanım, ey mənim olmaza dönən olanım, gəlib bu kovgayan intiqam alın, iki dolunları kaldırın buradan. Azərbaycan, Nizaminin özünü, Nəsiminin dözümü, Bağdaş kollarının tecessümü, Xətainin itkin təbəssümü, Nərimanın sonraki dərsümü, Xiyabani, Şəvəli, Səttar xan da Azərbaycan. Görün harada Azərbaycan, ne kadar bir ona dahil olar, ne kadar. Ne kadar dahiler arası, atlara içti su yolunda dönürler, Cursa'da dönürler. Bir yanda alazlar, güller, çiçekler, bir yanda mehdirler, demir direkler. Burada bir hicran var, demir örgülü. Burada bir vüsal var, hələm ürgülü. O kaydan bir bulut çarvanı geldi. Bu yerden keçende o da şövreldi. Zarıp sularının həsrət buxarı, düşdü damla damla şimala sarı. Bu bulut çaldıran vuruşmasından tarihin bir var yaddaşıydı mı? Bu yarış Türkmençay, o menfur bölüşmesinden vətən göylərinin göz yaşıydı mı? Ya iki həsrətin qovuşmasından müjdəçi buludun öz yaşıydı mı? Görən buludlarda bu əsir idi, kövrəldi, ağladı, yenə kildi. Yanından bir böcək qalxdı havaya. Qulaq asın qardaşlar, yanından bir böcək qalxdı havaya, bir göz qırpımında açdı ortaya. 150 ildən çox bu el o elə, o el bu el o sərdaşmasın yol gedir hələ. Burada ne araz var, ne daş, ne kaya, burada bircə addım çatır ortaya. Karşımda bir hicran, dəmir hürgülü, qəlbimdə bir vüsal, hələm mürgülü. Ne vaxta kimi mürgələcək bu vüsal? Bəlkə vaxtı gəlib qardaşlar, yollar tapalım qurtuluşa darlığımızdan. Yollar tapılır. Artıq Azərbaycan Xalq Cəbhəsi bu yolları tapır. Bütün birliklər, bütün təşkilatlar, Bütün fərdlər birləşin Azərbaycan Xalq Cəbhəsinin ətrafında sıx birləşin. Çünki bizi ayırıb təkliyiblər, bizi məhv eləyiblər. Bizi bir millət kimi məhv eləmək istədilər. Alınmadı. Çünki biz Babəkin oluyuq. Bizi məhv eləmək olmaz. Biz Azərbaycanın qiymətini bilirik. Məmməd Əmin Rəsulzadə yaxşı deyir. Qalxan bayrağı bir dəyinməz. Çünki o bilirdi, biz gələcəyik. Bizim canımızı inşallah günəşə yaradıyor. Bir yol verilən ömrə düşən qəm dolu candır. Həsrət bizə dağ olduğu tək düşmənə kamdır. Bir doğma ana, bir də vətən eyni məramdır. Torpaq da bezibdir belə bir arlığımızdan. Yollar tapalım qurtuluşa darlığımızdan. Ey sinəsi çarpaz yaralı şanlı diyarım. Ey sikkəsi yox, sərvəti çox qanlı bazarım. Ey hiccəsi kür, səbri araz daləvi yarım. Dəryada balıqlar da deyir xarlığımızdan. Yollar tapalım qurtuluşa darlığımızdan. Dünya nə qədər milləti süzmüş ələyində. Kimlər dolaşıbdırsa üzülmüş şərəyindən. Şeytanlığı öyrətdi bizə öz mələyindən. Yoxdur sabahın dartısı bu uçarlığımızda. Yollar tapalım qurtuluşa darlığımızdan. Babək kimi, Səttar kimi oğlanlara qurban. Millət diyərək can verən aslanlara qurban. Yurdum diye torpaq sınaxan qanlara qurban. Onlardı verən sən nişan varlığımızdan. Yollar tapalım qurtuluşa darlığımızdan. Allahın adında, ana adında, atalar çəkdiyi əzablarında, bütün dərdlərimdə, ağrılarımda, istidə, soyuqda, qarda, yağışda sənlə isinirəm, hey üşüyürəm. Hər yerdə mən təkcə səni görürəm. A yazılan sözə anlam daşıyan, ay pozulan elə qürur paylayan. Görəsən, tək bir gün fikrim sənsiz, nəfəslərim sənsiz alınacaqmı? Yoxsa sən olmasan, son nəfəsim də A deyib, A deyib boğulacaqmı? A yazılan sözə anlam daşıyan, ay pozulan elə qürur paylayan. Görəsən, tək bir gün fikrim sənsiz, nəfəslərim sənsiz alınacaqmı? Yoxsa sən olmasan son nəfəsim də A deyib, A deyib boğulacaqmı? Günbəgün silinir adın hər yerdən. Dilin unudulur körpə illərdən, boyun qıssalaşır, hey bölünürsən. Amma gözlərimdə lap əzəl gün tək, hələ də lap uca sən görünürsən. Bir paltar yaraşır şah qamətinə, sən paltara layiq, paltarın sənə. Harda yaraşıqlı insan görürəm, deyirəm ki, o da vurulub sənə. Paltarın adın tək A başlanmaqdır. Adı özgürlükdür, azad olmaqdır. Adını daşıyan təkcə bir qarış torpaq yer üzündə hələ qalırsa, demək ucalarsan, uca qalarsan, dünyanın dəngəsi, dünya böyücü, dünya məhv olunca sən yaşayarsan. Ay mənim A sözlü, ay anam vətən, ay atalar yurdu, ay ata vətən. Azərbaycan adın, vətənim, payım, başlanış, qurtuluş, cənnət sarayım. Sənin qucağında ölməyə nə var? Əsli sevgisi tək, yanan kərəm tək, alışıb, kül olub, sönməyə nə var? Tarixdə nağıla dönməyə nə var? Ay mənim A sözlü, ay anam vətən. Üstün bildim bu dünyada hər nədən. Yol xəritəm, yaşam tərzim sən vətən. Səlamım arcan bu yolda güllədən. Al bayrağın dalğalansın qanım mən. Yaşayıbsan, yaşayarsan ey vətən. Saçan bir nur səslir bizi zirvədən. Dağ da sənsən, nur da sənsən ey vətən. İçdiyim andımda dayanmışam mən. Əzəl sözüm, əbəd sözümsən vətən, mən söhbəti yoxdur, özümsən vətən. Adını daşıyan təkcə bir qarış torpaq yer üzündə hələ qalırsa, demək ucalarsan, uca qalarsan. Dünyanın dəngəsi, dünya böyücü, dünya məhv olunca sən yaşayarsan. Ay mənim o sözlü, ay anam vətən, ay atalar yurdu, ay ata vətən. Azərbaycan adın vətənim, payım, başlanış, qurtuluş, cənnət sarayım. Sənin qucağında ölməyə nə var? Əsli sevgisi tək, yanan kərəm tək, alışıb, kül olub, sönməyə nə var? Tarixdə nağla dönməyə nə var?